Elmar Başıyev vəziyyəti düzəldə bilərdimi sona qədər qalsaydı? Yəni, bu suallar da yaranır. Mən yenə də mən bir yerdə onu danışmışdım. Sizə də vaxtımız yəqin ki, var danışa bilərəm. Bilirsiniz, mən yenə dediyim kimi, mən psixoloji cəhətdən biz başa düşdük, mən Fariz müəllimlə də çox söhbət elədik ki, nəyə bilərik. O da mənə bəzi məsləhətlər verdi ki, məsələn, orada sanki hiss elədiyi, gördüyü problemlər var idi ki, hansı müdaxilələr eləmək bəlkə yerinə düşər, nəsə bir şey yoxlamalıyıq. Çünki komanda çətin vəziyyətdədir və hər şeyi, ağıla gələn hər şeyi yoxlamaq lazımdır. Biz baş məşqçən Elmarla da bir xeyli söhbət elədik ki, nəyə bilərik. Məsələn, elə məsələ vardı ki, məsələn, artıq Elmarın deməyi o təsir effekti verməzdi. Onu başqa klub rəhbərliyi desəkdir, başqa cür olardı. Biz onu da elədik. Fariz müəllim də gəlib klub futbolçularla görüşdü, keçmiş idmançıdır. Yəni, o motivasiya verməyi, o ruhu oyatmağı bacaran insandır ki, biz onu da yoxladıq. Və mən biraz belə bir test elədim. Bizim onda 3 oyunumuz qalmışdı ki, fevral ayına düşürdü Turan Tovuz səfərdə, Qarabağ və Kəpəz oyunları var idi və mən futbolçulara belə bir oyunları yazdıq və belə bir təklif elədik ki, futbolçular bura neçə xal qazanacağımızı necə düşünür, nə görürlər, nə düşünür ki, biz neçə xal qazanarıq bu oyunlardan. Belə bir test elədik və yəni futbolçular məsuliyyət hiss eləsində. Yəni baxanda 3 xal yazanda başa düşsün ki, mən bura 3 xal yazıram, mən çıxıb o 3 xal üçün meydanda savaşmalıyam və mənim gücüm çatırmı ki, məsələn, şəxsən bu 3 xalı mən qazanmaq üçün nəsə eləməliyəmmi? Ona gücüm çatırsa 3 xal yazım. Və orada 7 xal yazan oldu, 9 xal yazan oldu 3 oyuna. Yəni, Tete Samuel Tete 9 xal yazmışdı və mən də onu çağırdım ki, sən 9 xal yazmışsan, amma hələ ki, sən heç bir xallıq oyun göstərməmsən indiyəcən. Yəni, bu 9 xalın qabağında deyana biləcəksən, bunu belə yazmışsan. Orada da Qarabağlı oyun var. Bəli, hələ çox, bir Qarabağda oyun çox var. Çox optimistdir. Bəli, bəli. O da biraz, yəni ki, mən istəmədim ki, belə ağızlarına nə gəldi yazsınlar ki, şey yazdıq da. Yəni, başa saldım ki, yox, belə deyil də bu iş. Sən bunu yazmışsansa, buna görə cavab verməlisən, başını qoymalısan lazım olsa. Yəni, belə yazdılar və biz getdik, 3 oyuna 0 xal topladıq. 3 oyuna 0 xal topladıq və o 3 oyunun üçüncüsü Kəpəz oyunuydu. Evdə çox vacib oyunuydu, xal fərqi 5 idi. Biz uçsaq 2-yə düşürdük ki, udmalıydıq. Uduşsaq 8-ə qalxırdı. Və həmin oyunda düzdür, biraz mübahisəli penalti qərarı vardı, əlinə dəyən epizod vardı ki, hansı ki 0-0-da o penalti verilsəydi, biz 1-0 önə keçsəydik, bilmək olmazdı hələ nə olacaq. Sumqayıt oyunumuz var idi, birinci turda onda düzdür, mən gəlməmişdim, hansı ki biz çox belə anlaşılmaz bir penalti qərarı verildi Lukas. Fasilədən sonra birinci oyun. Bəli, biraz belə Qardavada. Hə, belə bir toxunuşa görə, yəni belə çox belə müəmmalı penalti qərarı idi. Yəni belə hakimlərin də belə bir səhvləri var idi ki, amma Kəpəzin oyunda da oyundan sonra da, yəni mən demişdim ki, çünki oyun ayın 13-ü idi, bizim Qarabağ oyunumuz təxirə salınmışdı və 23-ü idi oyun. Biz 13-ü Turan Tovuz oyununu oynadıq. Qarabağda Braqayın oyununa görə təxirə salmışdı. Bizim bir 10 gün çox yaxşı vaxtımız vardı ki, futbolçular istədiyi qədər istirahət eləyə biləcək. Çünki Tovuz oyunundan sonra biraz belə bir mübahisəli atmosfer var idi ki, yəni konkret oyunçuların narazılığımızı bildirdik ki, sizin göstərdiyiniz oyundan biz klub olaraq narazıyıq, biraz nəyisə dəyişməlisiniz və istirahət üçün kifayət qədər vaxt vardı və oyuna hazırlaşmaq üçün, əsas rəqiblə oyuna hazırlaşmaq üçün kifayət qədər vaxtımız vardı. 10 gün çox yaxşı vaxt idi və biz gəldik Kəpəz oyununu uduzduq. Və oyundan da əvvəl bildirmişdim ki, yəni baş məşqçiyə də, komandaya da ki, əgər biz artıq oyuna bir 3 gün qalmış Qəbələyə gəlmişdik, 2 ya 3 gün qalmış Qəbələyə gəlmişdik ki, çox rahat heç kimin beynində başqa fikirlər olmasın. Və oyuna hazırlaşandan da sonra demişdim, əgər bu oyunu udmasaq, artıq bizim iddialarımız demək olar ki, itəcək. 8 xal Kəpəzdə yaxşı oynayır. Çatmaq çox çətin olacaq və komanda qalacaq Qəbələdə. Oyuna Qəbələdə hazırlaşırıq o pisi oyuna. Yəni, o deməkdir ki, biz 3 gündə artıq Qəbələdəyik, biz 10 gündə Qəbələdə qalmalıyıq. 13 gün bu özə lazım bir cəza tədbiri, bəli. Ki, beynimdə belə bir şey tutmuşduq. Yəni, Fariz müəllim də yəni, heç bir ehtiyac eləmədi ki, dəstəklədi ki, yəni, Kəpəzə uduzandan sonra artıq heç bir mənası yoxdur heç nəyin. Yəni, Kəpəzə uduzsaq. Ona görə də belə bir qərar verdik və gəldik. Komanda uduzdu. Uduzandan sonra mən özüm də başa düşürdüm ki, yenə də ümidimiz var və 10 gündə Qəbələdə qalmaq daha da mübarizə ruhunu daha da öldürə bilər. Ona görə də mən Asif kapitan Asif Məmmədovu çağırdım, dedim ki, sən futbolçuları yığ, özünüz izlas eləyin və öz tərəfindən belə bir təklif irəli sür ki, əgər futbolçuları məsuliyyəti üzərinə götürməyə hazırdılarsa, qalan bütün oyunlarda, yəni indiki kimi yox, daha bir iki qat gücünə
belə deyim, ölümünə mübarizə aparmağa söz verirlərsə, sən öz adından danış ki, mən rəhbərliyə müraciət edeyim, bizi bıraxsınlar Bakıya. Belə bir iclas keçirdilər, biz də mənə məşqçiyə də demişdim ki, belə bir fikrimiz var. Və iclas oldu bir 10 dəqiqə, Asif Məmmədov gəldi, dedi ki, futbolçular Qəbərdə qalmaq istəyirlər. Yəni, məsulət edirsiniz. Bəli, ondan sonra biz başa düşdük ki, artıq, yəni, o sualı verdiniz ki, sən Elmar özü də başa düşdük ki, artıq komandada mübarizə aparmaq istəmir, oyuncular mübarizə aparmaq istəmir, komandadan xilas eləmək üçün heç kim əlini daşının altına qoymaq istəmir. Çətin vəziyyətdə, Elmarın istifasında məsələn, oyundan dərhal sonra olmadı. Onda da ümid var idi ki, komanda düzələr. Amma o iclasdan sonra demək olar ki, onda bütün belə ümid öldü ki, mənlik deyil, artıq mən xilas eləyə bilməyəcəm komandanı və ki, rəhbərliyə, kluba böyük hörməti var. İstəmədi ki, dedi ki, mən belə, bəlkə başqa yol var, bəlkə gediş, yol çıxış yol, bəlkə mənim gedməyimdirsə, biz bunu da yoxlayaq. Və ona görə də getmək qərarına gəldi. Birinci təşəbbüs onun tərəfindən almışdı. Bəli, onun tərəfindən. Ondan əvvəlki, əslində, Turan Tovuz oyununda sonra olmuşdu ki, komanda oynamır da, bəlkə mənim getməyim lazımdır. Amma biz yenə də, dediyim kimi, asan yola qaçmaq istəmədik. İstədik ki, nə isə əlimizdəki vəzifələrlə, sona qədər yoxlayaq.